Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Mübahisə edən qardaşlardan biri yaşadıqları evi yandırıb. Hadisə Bakının Binəqədi rayonunda qeydə alınıb. Hadisə Azadlıq Prospekti 4 ünvanında qeydə alınıb. 3 mərtəbəli yaşayış binasının 1-ci mərtəbəsində yaşayan Faiq Tahiroğlu Əzizov qardaşı Xaliklə mübahisə edib. Mübahisədən sonra Xaliq anası ilə birlikdə evi tərk edib. Evdə heç kəsin olmadığını fürsət bilən Tahir ata mülkünü yandıraraq ərazidən uzaqlaşıb. Mübahisəyə səbəb qardaşının Xaliq və anasından pul istəməsi olub. Yanğınla əlaqədar Əraziyə Fövqəladə Hallar Nazirliyinin Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb edilib. Alovun qarşısı alınıb. Otaqlardan biri tamamilə yanıb. Digər hissələr isə alovdan mühafizə edilib. Əraziyə Binəqədi rayon polis idarəsinin əməkdaşları cəlb olunub. Hadisəni törədən şəxs saxlanılıb. Faktla əlaqədar araşdırma aparılır. 4 illik universitet sınağının son mərhələsi diplom işi. Bunu isə universitetin belə oxumadan müəyyən məbləğ müqabilində tələbələrə təklif edənlər var. Plagiat diplomlardan danışacağıq. Diplom işləri, sərbəst işlər, təqdimatlar və hətta elmi işlərin yazılması barədə elanlar. Artıq universitetlərdə semestr sonuna doğru irəlilədiyimiz bu günlərdə sosial şəbəkələrdəki diplom işi bazarında aktivləşmə müşahidə edirik. Elə tələbələr də müəyyən məbləğ qarşılığında diplom işlərini yazanların vardığını təsdiq edirlər. 4-cü kursam. Düzdür, diplom işi yazmıram. Amma həm bizim fakültədə, həm də universitetdə bilirik ki, baş dövlətində minlərlə tələbə var. Diplom işini özləri yox, başqalarını yazdıranlar az-az rast gəlir. Tələbələr də təbii ki, əksəriyyəti, hətta mən deyərdim 90% özlərinə bir növ əziyyət vermirlər. Pul müqabilində dövlət diplom işlərini yazdırırlar. Hətta ona yazanlara baxmayanlar da var. Və məncə bu təhsilə çox böyük mənfi təsir göstərir. Öz müşahidələrimə əsasən deyə bilərəm ki, tələbələrin böyük əksəriyyəti ya müəyyən məbləğ qarşılığında, ya kiminsə köməkliyinə sərbəst işləri yazdırırlar. Bu tələbələr arasında biraz haqsızlıq kimi də götürülə bilər. Çünki pul hesabına əziyyət çəkmədən bir tələbə hazırlayır, digər tələbə isə öz zehni gücünə, öz əməyi gücünə hazırlayır. Bu da təbii ki, heç yaxşı hal deyil. Tələbələr əsasən özləri hazırlasalar, daha yaxşı olar. Müəllimlərin tələbkarlığı olsa, burada daha yaxşı olar. Hər bir tələbənin özünün yazmalı olduğu diplom işlərini özlərinə bazar edib pul qazananlarla əlaqə saxlamağa çalışdıq. Diplom işləri 550 manat arasıdır. 40-50 səhifə olur yəni. Ona deyim ki, bizdə plagiat olmur. İstədiyiniz universitetdə qəbul olmaq qaranti verir 100%. Ekspertlər qeyd edir ki, diplom işləri plagiat prosesindən uğurla keçsə belə müdafiə zamanı tələbə yenidən yoxlanılır. Ümumilikdə isə məsələyə universitet şəraitində ciddi şəkildə nəzarət edilməlidir. Diplom işləri müdafiəsi ilə bağlı təəssüflər olsun ki, son dövrlər biz bunu müşahidə edirik. Belə bir tendensiya formalaşıb. Yalnız buraxış kursunda bitirən təxminən biz nəzərdə tuta bilirik 35 min, 40 min nəfər əgər buraxış kursunda təhsil alırsa, həmin şəxslərin böyük əksəriyyəti diplom işlərini və müvafiq deyək ki, kurs işlərini fərqli-fərqli yerlərdə kiməsə yazdırırlar. Diplom işlərinin müdafiəsi əsas, yəni yekunda müvafiq olaraq tələbələr tərəfindən yazılması vacib bir şərt kimi irəli sürülməlidir və bunda universitetlər yenidən maraqlı olmalıdırlar. Amma bugün bunu etmədikləri üçün təəssüf ki, mənfi mənada təsir etmiş olur. Elçin Əfəndi bildirdi ki, belə hallarla təhsilin inkişafından heç bir söz gedə bilməz. Əksinə, bu proses təhsilimizdə keyfiyyəti aşağı salır. Zaqatalanın iki ən böyük kəndi olan Yuxarı və Aşağı Tala kənd sakinləri uzun müddət su sularından körlük çəkiblər. Səbəb isə kəndin su xətlərinin ötən əsrin 60-70-ci illərində çəkilməsi və artıq yararsız hala düşməsi olub. Problem ictimai televiziyada işıqlandırıldıqdan sonra məsələ öz həllini tapıb. İzləyək. 18 minə yaxın əhalisi olan Yuxarı və Aşağı Tala kənd sakinləri suyu pulla alır ya da uzaq məsafələrdən daşımaq məcburiyyətində qalırdılar. Çünki su xətləri köhnə və yararsız idi. Kəndləri mənbəyi dağlardan götürülən Tala çayı da su ilə təmin edirdi. Belə ki, dağların qoynundakı meşleş ərazisində vaxtilə su drenajorları qurulsa da zaman-zaman gələn sel suları onu yuyub aparıb ya da lilə doldurmuşdu. Bir neçə il əvvəl isə əsas su xətləri də sel sularının təsirindən dağılmışdı. Sakinlərin qayğılarını ictimai televiziya olaraq işıqlandırdıqdan sonra isə problem həllini tapıb. Artıq 3 ilə yaxındır ki, 20 minin yaxın əhalisi olan Tala kəndlərinin içməli su problemi vardı. Yaz və payız aylarında
Tala çayının daşması nəticəsində boru xətləri yub aparırdı. Bu barədə ictimai televiziya olaraq biz də məsələnin müvafiq təşkilatların diqqətinə çatdırmışdıq. Gördüyünüz kimi, xüsusi borular vasitəsilə daha təhlükəsiz yerdən su xətti çəkilib. Bu işdə yerli əhali əziyyət çəkib və bugün onun bəhrəsini görür. Belə ki, yerli icra hakimiyyəti və sakinlər bir araya gələrək məsələnin həlli istiqamətində iş aparıb. Sudan çox əziyyət çəkmişik. İndi inamımız var ki, su gələcəkdir. Su üçün kim burada iştirak edibsə, hamısının Allah canını sağ eləsin. Bu əhali bu illər ərzində çox-çox əziyyət çəkdik. Bugünkü gün bizim üçün bir bayramdır. Elə bil ki, bugünkü gün bu suyun bərpası doğrudan da su həyatdır. Bu gözəl Ramazan ayımızda bu suyun burada təşkilini yaradan, burada zəhməti keçən hər kəsə təşəkkürümüzü bildiririk. Burada 400 mm diametrində turba ilə bərpa işləri olunubdur. Yəqin ki, bu bizim su ehtiyatlarımızı, ehtiyaclarımızı xeyli hissəsini ödəyəcəkdir inşallah. Öyrəndik ki, çəkilən yeni xətlərin mühafizəsi diqqətdə saxlanılacaq və gələcəkdə daxili xətlər də yenilənəcək. Onu da deyək ki, sözü gedən kəndlərin su ilə təminatına bələdiyyə nəzarət edir. Rasim İslamov, Bəxtiyar Atayev, Toğrul Məmmədov, İTV Xəbər, Zaqatala. Belə hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efirimizi İTV Xəbərin saat 12 olan buraxılışı ilə həmkarım Murad İbrahimoğlu davam etdirəcək. Hər vaxtınız xeyir olsun, Murad. Hər vaxtınız xeyir olsun, Ənare. Buyurun, söz sizdə. Təşəkkürlər.